Arda ne olubdur, dişin ağrıyır? Ay öyle mi kaka, öyle dişim oldu bir bana. Kaka dişin ağrıyır, ipi bağla dişinə, bir ucunda bağla kapıya. Kapını reski ört, dişin çıksın da. Ay eləmişəm, bana çıkmadı zibil, öyle mi sanırım? Kaka onda get həkimə də, nəzə arıyorsan gel burada. Kaka bütün şehri eləmişəm, kadın həkim tapa bilmirəm. Gel kadın həkim ola, git kişi həkimlə də. Kaka fırsatdır bana. Hemen şevdi arvat deyirdi, kağızını bağla, ağzını bağla. Ay kaka, deyirəm, bu bir dəfə də qadın deyilsin kağızını açdana.